Acaba Pochettino Real'a mı gidecek, Bavaria'ya mı gidecek? Halazda Real'ın bir Zidane'ı var diyene Bavaria daha çok bu şahsi ihtiyacı var diye düşünürüm. Razısın mı? Razıyam ama mən Real'da sevmediğim tərəf budur ki, yəni istər futbolcu, istər belə deyək, klubda səlahiyyəti şəxslərin qədrini bilmir. Rəhbərlik. Söhbət elə hal-hazırda da Zidane'dan gelir. Niyə Zidane'ı? Mən şəxsən Zidane'ın yerinə olsaydım, təbii ki mümkün deyil. Yəni olsaydım mən gəlməzdim, qayıtmazdım. Razıyam. Çünki artıq Real'ı düşünürsən ki, sıfırdan yığasan, yəni bu sistemi yenidən formalaşdırasan, amma bu real görünmür bugün üçün. Zaman lazımdır. Və biz bunu da nəzərə alsaq ki, tez müddətə, yəni bu klubun sistemi tez müddətə yığmaq mümkün deyil. Real rəhbərliyi səbirsizdir. Ona görə də Zidane qayıtmağı mənə yəqin ki, yanlış bir şeydir. Amma mən səbir gətirdim, sizə yanlış işlərə yaxşı gedəcək. Yaxşı olur inşallah. Bir Barsalı olaraq bunu deyirəm sizə. Bu arada xüsusi təşəkkürlərimizi gələn müəssisələrə bildirək. Bu gün əziyyətimizi çəkəcəkdi, yəni. Bəli. Gücləndirmiş işləşmə keçmişi. Alo. Salam. Kimlə danışırıq? Türkanla. Necəsiz Türkan xanım? Həftəbəcərlə aranız necədir? O nə olan şeydir? Yemisiz məktəbəcər? Nə gedir həftəbəcərə? Ha, yox, bilir görürsən. Ərzaq gedir, tərəvəzər gedir. Ha, dur. Badımcan. Hazırlamısınız indiyə qədər? Doğrudan. Nə ilə məşğul uydunuz? Ha, müəllimə sizə yəqin ki, eləyə bilərsiniz. Azərbaycan dili ədəbiyyat. Siz necə düşünürsünüz? Bugün televiziyalarda və radiolarda aparıcılar Azərbaycan dilinə danışıqda çoxmu qaydaları pozur? Yoxsa fikir verməyə misiniz? Radio, yox. Elə televiziya, radio, hamısı? Radio yox. Danışıqa fikir vermirsiniz. Hə, ya radio dinləmirsiniz. Siz, tamam. Siz bizim efirin hansı vaxtdan, hansı müddətdə izləyirsiniz? Üçüncü gündür. Hə, üç gündür. Bir dəfə qoşulub. Bəli. Türkan xanım, həftəbəcər yarışı 30 saniyə vaxtınız olacaq. Həmkarım Eldar sizə cümlələr təqdim edəcək. Efir öncədən mi dinləyirdiniz, yoxsa necə olacaq yarışı bir daha da anladım sizə. Məsəl üçün Azərbaycan paytaxtı biz Romadır, səssiz səhv yoxsa düzdür deyirsiniz. 700 + 7 bərabər də 13 eləyirdi, səssiz səhv yoxsa düzdür deyəcəksiniz. Məsəl üçün I Samitdir desə, səssiz səhv yoxsa düzdür deyəcəksiniz. Və salam bu qədər rahat görürsünüz. Sadəcə zamanla bağlı bir yarışdır deyə, yəni başqa bir söz deməyin. Sadəcə doğru. Səhv yoxsa düzdür deyin, pas demək olmaz. Səhv və yoxda doğru olduğunu deyin. Aydın oldu mu yarışımız? Uğurlar sizə. Vaxt getdi. Getdi. Livanda rəsmi din xristiyan dindir. Livanda rəsmi din ilk klon obrazı Hollandiya vətəndaşı tərəfindən yaradılıb. İlk klon obrazı Hollandiya vətəndaşı tərəfindən yaradılıb. Dad bilmə duyğusu 7 ildən bir dəyişir. 96 + 51 = 145. 96 + 51 = 145. Tez. 96 + 51. Bir burada duraq. Yox. Yox, vaxt bitdi, o heç. Yox, mən birini də əlavə oxumaq istəyirəm. Oxuyacağıq. Tamam, oxu, deyəcəm sonra. İqtisadiyyat naziri Şahin Mustafayev. Tamam. Gidək əvvələ burada bir məsələ var idi. İlk klon obrazı Hollandiya vətəndaş tərəfindən yaradılıb. Buna xanım nə söylədi? Səhvdir dedi. Cavab da səhv idi, düzdür. Bu doğru. Doğru. Tamam, gidək əvvələ. Livanda rəsmi din xristian dinidir. Nə dediniz? Doğru dediniz. Doğru dedi. Onu doğru dedi. Mən deyəcəm neçə doğrusu var. Dad bilmə duyğusu 7 ildən bir dəyişir. Buna nə dediniz? Səhvdir dedi. Səhvdir dediniz. Doğru mu? Səhvdir dediniz. Və rəqəmi də səhvdir dediniz. Rəqəmi də səhvdir. Cəmi bir doğrusu var idi. O da yox, yox. Gəl dəqiqləşdirək. İqtisadiyyat naziri Şahin Mustafa. O səhv dedi. Onu nə söylədiniz? Səhv deyil artıq. Yox, kəbəl eləyək. 96 üstə bir dəqiqə. Onu səhv söylədi. Hesablamanı səhv dedi. Üzr istəyirəm. Səhv dedi. Yo, yəni ümumiyyətlə səhv. Ha, o zaman səhv deyilsə dad bilməni də səhv dedi. Tamam. Şahin Mustafayev də tamam. Səhv dedi. Dedi düzdür amma cavab səhv idi. Səhv idi. Demək ki, oldu. 5-dən 2. 2 mi? İlk klonda düz dedi. Onu düz dedi. Yəni səhv demişdi deyə doğru sayırıq və Livan rəsmi dini də xristian idi. Tamam. 5-dən 2 doğru cavab. Bəli. Zəhmət olmasa diqqətlə. Çoxdandır bu yarışı etmədiyiniz. Bir yanlışlıqlarınız ola bilər, amma hər halda ses yazmaya mütləq baxacağıq. O yerində.
Amma 5-dən 2 vurucu alıb, hələ ki liderdir. Türkan xanım. Həm də danışırıq. Alo. Axşamınız xeyir. Kimlə danışırıq? Emili, necəsən? Həftəbəcər pişirmişik. Emili, həftəbəcər yaxşıdır, yoxsa him? Him, him. Him yarışı, ziyafəti, him ziyafəti. Tamam, yox. Həftəbəcər yaxşıdır. Qardaş. Hazırlaya bilirsiniz demək də doğru deyil. Niyə doğru? Yox, niyə də doğru? Niyə də doğru deyil? Həftəbəcər amma çətin yemək olduğuna görə. Biz burada yarış olaraq qarışıq hər sahəni əhatə edən cümlələr. Aha. Həftəbəcər yemək deyilmi? Yox, həftəbəcər yemək, kartof, badımcan, pomidor, biber. Qarışdırırlar, bir həftəbəcər deyə bir yemək var. Biz də yarışın adını həftəbəcər qoymuşuq. Çünki hər bir sahənə adənin suallar var burada, cümlələr var. Yeməmsən indiyə qədər. Yəqin yeməyim. Yeməmsən qaz ətini, nə biləsən ləzzətini. Tamam. Uğurlar, 5-dən 2 asan göstərici də keçə bilərsən, yaxşı mı? Mənim səsimi qaldıraq. Çox bu verir o yüzden. Ya, çünkü tamam. Dikkatle işitmek olmuyor. Tamam. Onda fona ağaca verir. Aha. Gideyim mi? Gitti. Kartopudan kalmıştık. Gitti. Kartopu hoppanır. Kartopu hoppanmır. Tamam. Rüfet Kulev milletvekildi. Erasine göre en büyük Müslüman ülkesi Kazakistan'dı. Şeki şehrinin avtomobilinin kodu 54'dü. İnsan bədənində ən kiçik sümü qulağındadır. Olmasın, bu olsun filmində Hambalın fikrinə görə Gülnazın 3 adaxlısı var. 3 doğrusu var idi, tamam biri doğru. Polşanın pul vahidi isə zlot idi. Zlot, zlot idi. Polşanın pul vahidi. Hə, yoxsa yox? Səhvdə 3 doğrusu var idi. Gedək əvvələ. Amma mən 4 hesablamışam. Nəsə biz... Kartopunu ben ona fikir vermedim. Bak kartopu bilmiyordum. Doğru dedi. Ha, onda 4 doğru. Ben kartopu bakmadım. 4 doğru. Tamam. Ben de kartopunu hesaplamamıştım. Onun boynuma al. O zaman neçeden 4? Aha. 5, 7'den 4. Ha, yaxşı göstericidir. Bəli. Yani Türkan xanım keçdi. Ha, keçdi. 596 71 04 40 falan aktivdi. Sen zahmet olmasa dəqiq hesabla. Ha, hesablayıram ama kartopuya bakmamıştım. Yani, bəli. Ben söyledim. Nə vaxtdan da biz bu yarışı keçirmirik deyə bizim üçün də biraz hesablama kartopu, və zamana bölmə çətin olur. Hoppanmır. Hoppanmır və zəngimiz də var qəbul edən. Alo. Filan xanım xoş gəldiniz. Sağ ol, səs uzaqdan gəlir, o yüzden bilirəm. Filan xanım, Filan xanım da okyan otayım. Səs eləyir, dinəyicilərə geçsin, sən Allah. Gödür, gödür. Səsin çox ver ki, oradan mən YouTube'da sonra işlerim yazı olur. Bu mənim səsimdir. Onda oranın səsini çok Oranın səsini çok verir. Filan xanım, səsimiz necə gəlir sizə? Yaxşı gəlir. Siz amma çox zəif danışırsınız. Bəli, sizin səsiniz gəlmir. Çox zülümlə eşidirik sizi. Yox. Biraz dəstəyə yaxın. Biraz da. Sanki telefon o bir otaqdadır. Siz də bu bir otaqdan danışırsınız. Bəli, biraz uzaqdan. Sanki selektoru qoymuşsunuz. Hə, şükür, buna da şükür. İşlər necə gedir? Cavab verə biləcəksinizmi həftəbəcər? Həftəbəcərlə aranız necədir? Nə vaxtsa həftəbəcər eləmişsiniz? Hazırlaya bilirsinizmi? Doğrudan. Aha, bu arada biz ötən verişimizdə sizin belə deyək də qohumlarınızdan bir dinləyicimiz təbrik aldı. Sizin xeyir işiniz olub. Xoşbəxt olub. Xoşbəxtlik sizə nəsib olsun. Biz arzu edirik. İdmanda sizi təbrik edir. Dedi indi sizin özünüzə də rəsmi olaraq çatdıra bunu. Allah sizi xoşbəxt eləsin. Amin, inşallah. Can deyib can eşinin bir-birinizin qədrini bilin. Əsas budur. Bəli. Demək, harada qalmışdıq Eldar? Qalmışdıq Polşanın pul vahidində. Hazırsınız? Gedirik ən gəlirli. Yox, musiqi. Necə, hə? Harada qalmışdın? Qardaş, Polşanın pul vahidi. Axırıncı onu oxudum. 1990-cı il. 1990-cı il, yaxşı axtar, taparsan. Hə, 1990-cı taxtım. Gedəkmi? Getdi. Çox asan düşür, bana diqqətli olun. 1990-cı ildə müstəqilliyimizə qovuşduq. Hı-hı. Fransa həbsxanalarında məktəblərindəkindən daha çox kitabxana var. 25 vur 10, 250. Feyxuanın sezonu yazdadır.
Avrovizyon mahnı müsabiqəsi 3 ildən bir keçirilir. İlk avtomobildə sükan olmayıb. İlk döyüş təyyarələrindən istifadə edən ölkə İtaliyadır. Aman, hamısı düz mü oldu? Halaldır. Kəpi, alqış verək, lütfən. Mən şokdayam. Çox çətin idi. Mən əvvəldə bir balaca onu ruhlandırdım. Neçədən neçə? 6'dan 6. Yox, 1, 2, 3, 4, 5, 6, 7. Biraz təhlükəlidir Fidan xanımdan. Real adı, realı qatı düşmənin. Bəli, realın qatı düşmənin ona görə 7'dən 7. 3, 4, 5, 6, 7'dən 7. Necə bildiniz? Bax, o mən o maraqlı. Hesablamışdı. Bu doğrudur, bu səhvdir. Bu səhvdir. İkisini səhv deyəcəm, üçün doğru deyəcəm. Fidan xanım, necə oldu? Asandı idi. Asandı idi. Siz bilirsiniz ki, Feyxuanın sezonu yazdadır. Teşekkürler. Teşekkürler. Kəbəl eləyək. Dinləyicilər ruhdan düşməsin deyənə ən yaxşı ikinci göstəricini də finala çıxardacaq. Bu da o demək ki, hələ ki, Emili bu finala gedə bilər. Bəli, Fidan xanım və Emili bəy finala gedə bilər. Amma bu o demək deyil ki, 7-dən 7-ni də keçmək olmaz. Olmaz, deyər düşünməyin. Bəli, zəngimizi də qəbul edirik. Amma həqiqətən, yəni, qübdə elədim mən, yəni. Halal da. Alo. Salam. Salam. Çox sağ olun. Kimlə danışırıq? Kefiz niyə yoxdur, qardaş? Nəsə belə bitər danışırsın. Gəsən, tıxac sizi yorub bugün. Tıxacda deyilsə təsadüfə. Həmşəki Vüsaldır bizə yığan, yoxsa? İlk dəfə danışmırıq sizlə. Yox, Vüsal bizə yığır hər zaman. Yadıma gəlmədi ki. Yığırdın Vüsal. Axırı dəfə nə vaxt danışmışıq sizlə? 2014-cü ildə. Aha. Vüsal bəyin hansı komandaya hazır kişi eləyirdi? Yəni, futbolu sevmirsiniz. Simpatiya yoxdur mu hansı komandaya? Tamam. Hansı Real Barcelona oynasa hansını seçərsiniz? O zaman... Bəs hansı idman növünü növbəti finalçı. Hansı idman növünü sevirsiniz? Gəzməyi. Gəzməyi. Belə bir idman növü varmı? Tamam. Vüsal, kimsə məcbur edib zəng vurmağa, yoxsa əhvalın yaxşı deyil. Ya, Vüsal, həqiqətən ki, çox belə, ya da fikri hardadırsa sanki. Ya da kimlərsə danışır, deyir sizə yox. O zaman daha enerji olaq, daha pozitiv olaq, nə oldu, mən onu anlaya bilməm. Vüsal bəy, hal-hazırda hansı ərazidəsiz? Tıxaca düşməmişsiniz. Yağış yağırmaq hazırda. Yəni biz səbəbini axtarmaq istəyirik bu sakitliyi. Havadır mı, tıxacıdır mı? Tamam, sizin təbiətiniz belədir. Tamam, olsun. 30 saniyə vaxtımız var. Cümlələr təqdim edəcəyik. Səhvdir yoxsa düzdür, deyirsiniz, pas demək olmaz. Yaxşı mı? Uğurlar. Pilotlar iş başında musiqi dinləyə bilməzlər. Ən gəlirli idman filmi Rock idi. Günəbaxanı ilk dəfə Avropaya Meksika gətirib. Bakıya London taksiləri 2010-cu ildə gəlib, gətirilib. 455-386-69 455-386-69 Beyləqan şəhərinin avtomobil kodu 11-di. Tam... Yox, xeyir dediniz, birinci onu qəbul edəcək. Getdi. Əvvələ gedək, iki səhvi var idi. Pilotları doğru dedi. Aha. Ən gəlirli idman Rocky doğru dedi. Günəbəxanı ilk dəfə Avropaya, Meksika gətirib doğru dedi. Bakı, London taksiləri 2014-cü ilə bunu səhv dedi, doğrudur. Aha. 455-i məncə necə dedi? Burada mən səhv elədim. Bu bir səhv, bir də sonuncu səhv. Sonuncu, iki səhvi var. Neçədən iki səhv? 3, 6-dan 2. 6-dan 2 səhv. Amma... Emilini keçdi. 7-dən 4 idi. 6-dan 4 doğru. Emilini keçdi. Fidan xanım və Vüsal bəy hal-hazırda finala addımlayan şəxslərdir və zəngimiz də var. Alo. Salam. Mir Seymur. Necəsiz? Əleyküm salam. Az öncəki cümlələri bilirdinizmi? Nə gözəl. Başlayaq mı? 7-də 7 eləyə bilərsən. İnşallah. Başlayaq.
Bir şey soruşum. Seymur Bey'in bize bir iradı var idi. Onun gerçekleşti. Instagram'da ses gelir mi dinleyicilere? Fidan Hanım'ın sesi gelmez mi? Ama diğer geleni gelirdi. Evet, Fidan Hanım'ı üzüldü bilin çünkü onun telefonda problem var. Tamam, başlayalım. Buyur. Şamaxı rayonunun avtomobil kodu 55'di. Metroda sakız tapdalayan şəxs Singapur'da həbs olunur. Arizona ştatında kakao kəsənə 25 il həbs verilir. Filippində boşanmaq qadağandır. Dünyanın ən hündür heykəli Hindistandadır. Türkiyədə 4 dəniz var. Tez. A. Samitdi. A. Samitdi mi? 5 düzgün cavabı var idi. Yoxsa yox? Mən hesab olamadım. Baxaq. Şamaxı rayonu səhvdir. Metroda sakız onu doğru dedi. Arizona ştatında kakao kəsənə 25 il həbs cəzası verilir. Bunu doğru, yanlış bilir. Doğru. Doğru. Filippində boşanmaq bunu. Doğru. Bunu da doğru dedi. Dünyanın ən hündür heykəli Hindistandadır. Nə dedi buna? Doğru. Doğru dedi. İki səhvi var. Türkiyənin səhvi dedi, mən bildiyimə görə. Bir də o yuxarıdakini səhvi. Bir də ki, birincini. Şamaxını. Şamaxın kodu isə avtomobil kodu 56'dır. Mən bunu bilirəm ən azından. 2, 3, 4, 5, 6, 7. 7'dən 5 doğru cavab alınmadı. Alınmadı. Niyə alınmadı? Çünki Vüsal bəy 6'dan 4 doğrusu var və Fidan xanım isə 7'dən 7 edir. Sıra sizlədir. 596-71-04-01-542-81-07 WhatsApp və İdmanlı Instagram aktivdir. Yazılar SMS-ları oxuyacaq. İdmanlı 104 FM YouTube kanalımız var. Kanalımıza abunə olub. Bütün proqramlardan izləyə bilərsiniz. Yəni mi var? Tamam. Evet. Tamam, yox. Həftə becəri yarışı sizə təqdim edirik. 30 saniyə vaxtımız olur. Cümlələri təqdim edirik. Səhvdir yoxsa düzdür deyirsiniz. Pas demək olmaz, əziz dostlar. Hər kəsə uğurlar. Sıradakı iştirakçının cümlələrinə baxırıq. Kifayət çox asandı. Kifayət qədər asandı. O, kakao dedi. Kaktusuydu. Sən kakao yedirdin ona. Kaktus dedim. Hə? Tamam ya. Ya mənim qulağım gedir, ya da nəsə baş verir. Yaşla əlaqədar. 596-71-04 aktivdir. Əftəbə cərarız olayanlar, görən arzusuna çatıb var. Yəqin ki, çatıb var. Xoşlayırsan o yeməyə? Yox. Mən sevirəm. Xoşlayırsan deyəndə ki, yeməsəm yadıma düşməz. Yəni, pişirilməsə yadıma düşməz. Nə? Ya, o bu ilə başlamır ki. Mən deyəsən, balıq. Aha. Sonra, badımcan. Bu hərfi ilə başlayan... Bu ilə başlayan bir çox şeyləri sevmirəm. Bəli, bu hərfi ilə başlayan yeməkləri yemək. Banan, balqabaq. Hətta meyvə, tərəbə, hamısını. Xoşlamıram. Yəni, bu maraqlı bir şeydir. Yəni, əsləqəsi, mən özümdə bunu kəşf eləmişəm. Çox böyük bir kəşfdir. Amma, məsələn, bilməm, amma Elnur hansı hərfindən başlayanları sevmir. Onu deyə bilmərəm. Yəqin ki, hər şeyi sevir. Ona daşdan yumruğuna verir, yiyəcək. 596-71-04 aktiv. Yaxşı, hansı sevmirsən? Sevmirsən. Bax, biraz balıq, dinləyici. Yox, amma yaxşıdır. Fikrimi yanlış anlamasın, amma balıq mənə çatmır balıq. Niyə? Ya, valla çatmır. Pisdir balıq. Sevmirəm. Niyə? Niyə pisdir? Patkal yesin də. Neydi, neysin? Patkal geçsin də, biz danışırmız. Amma həqiqətən sevmirəm. Balıq çox xeyirlidir. Əslində xeyirlidir, çox xeyirlidir. Əla bir şeydir, bir sər və laxır, amma heç sevmirəm. Borşu sevirsən. Yox, yox. Aha, görsən, yəni, görsən, mən tanıyır, yəni, bilir. Borşu sevmirəm. Bu ilə başlayan bir çox şeylər sevmirəm. Bounty. Bounty. Ya, bir reklam eləmə. Yaxşı, olsun, olsun, olsun. Sevirsən yoxsa yox? Hərdəsə, hə. Amma sizin kəsi onu daha çox sevirəm. O zaman, o zaman. Reklamlar gedir, görsən. Bəli, bəli. Reklamlar. Onlar bizə ödəmiş eləməzlər. 596-71-04 aktivdir. İndi doğru rəng eləyəcək. 596-71-04 aktivdir. Deyəsən, dinləyicilər dedilər ki, çətindir. 6-dan 4, Vüsal bəy, Fidan xanımsa 7-dən 7 edib. Həftə becər. 7-ni necə elədim, mən hər də çoxdayım. Mən təxmin elədim ki, Oradan buradan. 2 dəfə səhv deyəcəm, bir dəfə doğru, bir dəfə belə düşündüm. Amma özü dedi ki, xeyr, mən bilirdim, bilirim, asan idi. Bəli. Belə də olur.
mobil telefon qazanmaq istəyirsiniz, mobil telefonunuzu yeniləmək istəyirsiniz və ya xud da xarab olub 596-7100-ə zəng edin, gedib almayın yenisini, həftə becəri yarışına qoşulun. Finalda Tamella xanım var və günün qalibləri olmaq üçün ən yaxşı 2 göstərəcəyim finala çıxacaq. Hələ ki 7-də 7 ilə Pilar xanım və 6-da 4 ilə Müsal bəy var. Qorxmayın, çəkinməyin. Bilməməyə deyil, bilməyi öyrənməməyə ayıbdır. 596-7100 qısa var, dərdə aktivdir. Həftə becəri yarışı 30 saniyə vaxtımız var. Cümlələri təqdim edirik. Səhvdir yoxsa düzdür deyəcəksiniz. Səsləndirəcəyim indiki komanda suallar daha rahatdır. Amerikadan mı başlayır? Bəli. Çox uzaqdır. Çox uzaqdır. Yəni kimsə kompleksə salmasın özünü ki, aha mən səhv deyərəm və yaxud da ki az olar, pis nəticə göstərərəm. Əsla. Belə bir şey yoxdur dostlar. Çox asandır. Yəni ən azından sınamaq lazımdır. Telefon üçün dəyər. Dəyər? Bəli, bu telefon üçün dəyər. New Telkom'a təşəkkürlər. Azərbaycanda telefon mağazaları çoxdur, amma New Telkom'a çatan yoxdur. Nərmanov Park yolu 105 metro Nərmanovun yanı Ağa Nemətullah 90D050 və 070-422-23-27 WhatsApp nömrəmizdə telefonlardan yanaşır. Telefon aksesuarları, powerbanklar, qulaqlıqlar çox keyfiyyətli məhsulları münasib qiymətlərə də eləyə bilərsiniz. Bəli, Mehdi Hüseynzadə adına stadion təzədən yenidən təmiri olacaq. Artıq keçən çoxdan idi o, yəni təmirə ehtiyacı var idi bu stadionun. Sumqayıtın oyunları bu stadionda keçirilir. Əslində qalsa, yəni stadionlar olsun, olsun, çox gözəl, mən dəstəkləyirəm. Razım, bilirəm sən nə deyəcəksən. Amma futbolçu da yetişməlidir. Futbolçu yetişməsi üçün də zəruri işlər görməyə lazımdır. Zəruri işlərin görülməsi üçün də maliyyə var. Sadəcə olar maliyyəni düzgün yerə getmir. Mən belə düşünürəm, bilmirəm, əslində doğru fikirdir bu ki, maliyyə ayrılır təbii ki, bu öz yerində. Mən bəzən düşünürəm ki, sadəcə o maliyyəyə mən belə əslində böyük kimi çıxmasın, yəni bu söz artıq kimi çıxmasın. O maliyyə nəzarət məncə lazımdır. O vacibdir. Ya, bugün, o vacibdir. Bugün bir Gürcüstanda, bir Qazaxıstanda, bir Moldovasında, bir Makedoniyasında, bir Andorasında bizim qədər vəsait yoxdur. Bir reallıqdır. Bizim qədər bu idmana pul ayrılmaz. Təbii bula ki. Pul ayrılmaz. Dövlət tərəfindən. Yəni, onlara ayrılsa, onlara yəqin ki, Avropa çempionu olmuşdurlar. Buracan. Kivaya qədər pullar ayrılır. Bugün bir Kosovası düz istiqamət nələr edirdi? Bugün bir Andorasının 4 xalı oldu, bizim bir xalımız oldu. O zaman niyə o maliyyələr ayrılır, onu anlaya bilmirəm. Və yaxud da ayrılırsa, niyə düzgün yerə getmir, onu anlaya bilmirəm. 596-71-04 aktivdir. Bizi yolda dinləyənlər, işte evdə məkandan asla olmayaraq, Almasın FM 104 köklüyüb, idmanda proqramını dinləyən hər bir kəs siz idmandanı dinləyirsiniz, yeni qoşulanlar xoş gəlmişsiniz, səfa gətirmişsiniz, danışanlar nəvi verdər. Məmərdə dəftərin 5 gün saat 20-də sizə proqramı təqdim edərkən, idmanda 104 FM YouTube kanalımız var, kanalımıza abunə olub, proqramları oradan izləyə bilərsiniz, idmanda Instagram səhifəmiz də var ki, biz oradan canlı olaraq görüb yaza bilərsiniz. WhatsApp-ımız izə dəyişir, məsələn 051-542-81-07, sabah qonaqlarımız Şahin Diniyev və Natiq Muxtarlı olacaq, Afar Məşqlər Komitəsinin üzvü. Və jurnalist Natiq Muxtarlı ilə Azərbaycan futbolunun problemlərindən danışacaq. Danış, danış bitmir. Problemlər yekunlaşmır, qutarmır. Çözüm də yoxdur. O zaman nə etmək lazımdır? Bəlkə danışmayaq, bilmirəm, hər halda. 596-7100-dür. Həftə becəri yarışını sizə təqdim edirik. 30 saniyə vaxtınız olur. Cümlələri təqdim edərkən səhvdir yoxsa düzdür deyirsiniz. Apas demək olmaz. Dortmund azarkeşlərinə belə bir xəbərim var. Puma şirkəti ilə əməkdaşlığa başlayıb, 250 milyon xərclənib klub tərəfindən. Yəni, Dortmund hal-hazırda onları yaxşı vəziyyətdədir. Amma qrupda, düzdür, o qrup Barcelona oynayır, ayın 26-cı. Bəli, çox çətin. Endurdan sən burada deyirsən ki, Barca qalib gəlməyəcək. Çox maraqlı olardı Barcelona qrupda. 26-cı sən buradasam, buradasam. Amma 27-ci burada deyirsən. Olar. Sonra. Olar. Tamam. Alo. Arman, xoş gəldiniz. Himlən uzaqlaşıb gəldiyi həftə becərə. Sağ olun. Aleyküm salam. Arif müəllim, həftə becərə aramız necədir? Yox, yemək. Sevirsinizmi? Yeməkdən söhbət gəlir. Yadımda düşür, ha mənim üçün. Yadımda düşür, yeməsin. O zaman o həftə becərə gedər ingridiyentləri bəyənmirsiniz. Tamam. Sevmirsiniz. Sevmirsiniz. Arif müəllim, sabah Şahin Diniyev gəlir. Dinləyərsiniz, vaxtınız olsa. Nə sual verəcəksiniz? İndən eşidirsə bizi hazırlaşsın. Mən
Arif müəllim hazırlaşıb gəlir. Şahin müəllim hazırlaşıb gəlir sabah. Arif müəllim, sualları bilirdinizmi az öncə cümlələri? 30 saniyə vaxtınız olacaq. Səhvdir yoxsa düzdür? Keçsiz pas demək olmaz. Yaxşı mı? Deyil. Səsim açıq, Əhməd olsun. Açıqdır. Biraz qalır. Tamam. Kino istehsalına görə birinci yerdə olan ölkə Amerikadır. 140-77-63. İlin 236 günü yatan heyvan kirpidir. Amerikada 9 Paris adlı şəhər var. Səməd Vurğun ilk xalq şairidir. Türkmenistanda fonoqram oxumaq olmaz. Dünyanın ən ətirli məscidi Təbriz şəhərindədir. Dünyanın ən ətirli məscidi Təbriz şəhərindədir. Qəpiyyə dalgış verir. Səhv yox idi. Yox idi, düzdür mü? Yox. Biz bir dənə dəqiqləşdirək. Səhv yox idi. Bir saniyə, gəl hesablayaq. Səhv yox idi, mən hesabladım. Kino hesabı doğrudur. 140 doğrudur. İlin 236 günü. Doğrudur. Doğrudur. Amerika 9, bu da doğrudur. Doğrudur. Səməd Vurğun, Səməd Vurğun. Doğrudur. Fonoqram necə? Doğrudur. Doğrudur. Bu da doğrudur. Doğrudur. Neçədən-neçə? 3, 6, 7. Oo, alqışlar! Arif müəllim! Üzümə telefonu yazdı. Yox, sən hər zaman sən eləməyəcəksən ki bunu. Bir dəfə sənə də olmalıdır. Hə, 7-dən 7. Bəli. Bunu eləyə bilməyənlərə, sevimli dinləyicilərə deyin. Necə eləyirsiniz? Deyin. Fidan xanım və Arif bəy. Deyin. Ki, bax, bunu necə eləyərlər. Bəli, bunu belə etmək olar. 7-dən 7. Növbəti iştirakçının da cümlələrinə baxırıq. Biz demişdik, Arif bəy efirə qoşmamışdan öncə demişdik ki, suallar asandır. Sadəcə diqqətli olmaq lazımdır. Cümlələr çox azaldır. Məsələn, növbəti dinləyicinin də cümlələrinə baxıram. Şərqdə və sərbə baxır. Çox asandır. İşıq for. Tamam. Bura doğrudur. Yoxdur. 596-71-0-dır. Daktivdə sıra sizdədir. Ən yaxşı göstəricilər finala çıxacaq. Fidan xanım və Arif bəy 7-də 7 eləyiblər. Onları çox rahatlıqla keçə bilərsiniz. Çünki cümlələrimiz çox rahat və asandır. Bəli. Bizim isə reklamımız var. İdmanda İnstagram səhifəsi, İdmanda 104.fm, YouTube kanalı 051-542-8107. WhatsApp nömrəmiz 596-7104-də eşilməz şəhər telefonumuz həftə becər yarışı cümlələr təqdim edirik. Pas demirsiniz, səhvdə yoxsa düzdür deyirsiniz. Günün qalibləri olub 13 dekabrda finala çıxırsınız. FM 104-də İdmanda proqramında reklamlar. Siz İdmanda efirindəsiniz.